Sabahınız hayır olsun. Bir abine videorolika baktım. Patriot diyesen hanımın adı. Çok böyle diyeyim size ki düzgün danışır, savadlı danışır. Bakıram ki elə mənim də dünən rolikimin altından gördüm. Xeyli zirzibili var. Piyade kolonlardır. Hamısı da xaricdədir, əksəriyyəti. Giz-giz şeyler nöş yazırsınız. Birincisi bu hanım neyi düz demiş. Ay kişinin oğlu. Bir kadın ki Polakı, ərini öyrədib öz Azərbaycan dilini, bu ne böyük müvəqqətdir. Bu böyük qəhrəmanlıqdır. Bu xalqın istəməyidir, dilin istəməyidir. Beləsi var ki, nə bilim, Urusa gedib, Gürcüyə gedib, nə bilim, kimə gedib ərə, dinin məhzəbini itirib, kəlmə-i şəhədəti yadından çıxarıb. Onun dilini öyrədib. Onun dinin qabul edib. Bunun dini özündə, məhzəbi özündə. İndi biri yazır ki, tant edib, efirdə, nə bilim, barlara gedib. Ama qiriyyəti sənə qalır. Öz qiriyyətində oldu. Biz burada qiriyyətdən, namusdan danışmırıq ki, nöşbə bağlıyorsunuz. Biz burada danışırıq ki, fakt bu qızın taksiri yoxdur. Bunun nənəsidir, anasıdır, heç bilmədim. İnqa kimdir, o birisi kimdir. Adlar da ki, valla çaşdırır məni. Hanıma baxdım. Allah can sağlığı verirsin. Allah əcri verirsin. Axır qəmimiz olsun. Allah rəhmət desin. Yeri beşli olsun. Torpağı nurla da olsun. Hadisədir də olub. Siz üst tutmuşsunuz prezidente, Mehriban Hanım'a. Özde Urus dilində. Bu ne deməkdir? Bu deməkdir ki, siz cəlb edirsiniz ki, dilimizi bilməyənlər də bu temanı götürsün. Bu düşmanımız da, dostumuz da, temboli o kadar niqadəylər var ki, Rus demişkən, xaricdə Qalib Süleymanov kimi belə zirzibirlər yazır. Onlar üçün tema olsun. Hanım Azərbaycanda yaşayıb dilimizin heç bilmirsiniz. Bu gene deyirəm, uşaqların da öyrədib Azərbaycan dilini. Polakdan olan uşaqlardır. Polak yoldaşında. Hə, yaxşı. Üst durursunuz ki, belə qoymayın, nə bilim, tədbir götürün. Bundan qabaqda mən eşitmişdim, kimsə siz tərəfdən demişdi ki, 5 il azdı, 9 il eləyəcək onu. Niyə görə? Nə əldə edəcəksiniz də? Oğlunuz gene diriləcək, qəbirdən çıxacaq. Estağfurullah yox. Bu cəmaatın uşağını nöş qoyursunuz yetim. Başqası olsa deyər ki, daha balam gedib cəmaatın balasını heç olmasa mərdim azarsılıq eləməyib. Yetim böyüyəcək, pis zərarə qalacaq. Bu atalar misaldır, bunu mən demirəm. Yəni düzdür, valla düzdür. Buna 9 il verəndən sonra siz nə əldə edəcəksiniz? Mən başa düşmürəm. O hanım da, o patriot hanım da neyi düz demir? Nöş orada gic-gic şeyler yazıyorsunuz. Yaxşı mən kişiyəm, mənə yazırsınız. Hardasa silirəm, hardasa gözümü yumuram. Düz işlər bu. Ağlınızı başınıza yığın. Sağ olun.